Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Missiyası Ermənistan ərazisində fəaliyyət göstərmir. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan Baş Naziri Nikol Paşinyan bugün keçirdiyi mətbuat konferansında deyib. Paşinyan əlavə edib ki, təşkilat Ermənistan sərhədlərini müəyyən etməyib və bu məsələ həll olunandan sonra mövcud problemlərin 90% aradan qaldırılacaq.